Reala baxırsınız, hazırda ikinci ağaldayıq və burada anaman əməkdaşları ərazilərin minardan təmizlənməsi işi ilə məşğul olur. Elə görürsünüz görüntüdən də anaman əməkdaşı hal-hazırda təhlükəli əraziləri bir-bir axtarır. Biz də istədik bu haqda elə anaman əməkdaşından soruşaq. Xoş gördük. Çox sağ olun. İstərdik ki, məlumat verənsiniz. Bax, hal-hazırda hansı işlər görülür, nələr zərərsizləşdirilir? Hal-hazırda döyüş ərazisində əməliyyat aparırıq. Peysələrdən təmizlənmə əməliyyatını aparırıq. Yəni, bu detektorla siz? Bəli, bu detektorla. Ancaq döyüş ərazisini işləyirik bundan. Min ərazisi deyil, döyüş ərazisini. Yəni, silah sursatdan təmizlənir, partlamamış, təhlükəli olan. Sursatlardan bundan təmizləyirik. Bəs digər bir sualım, hazırda yaz fəslidir və görürük ki, hər tərəf ot yüksəlib, gözəl çəmənlik. Bu sizin işinizə nə qədər maniyə olur? Maniyə olur, ancaq bunun ötəsindən gəlirik. Yəni, işinizi çətinləşdirmək deyənikən, elə bir kol, kos varmı ki, burada lap çətin olur? Olur, olur. Ona da rast gəlirik, onu da aradan götürürük. Müəyyən texnikalarla aradan götürürük. İndiyə nə qədər və son sualım, indiyə nə qədər ən çətinlik çəkdiyiniz ərazi harada olub? Ən çətinlik çəkdiyimiz elə Zəngilan ərazisində, Ağıllı kənd deyilən ərazidə. Oldu, çox sağ olun, təşəkkür edirik. Belə, reala baxdınız, realı izləyin ki, real ən son xəbərləri çatdırır.